Bugün o qədər bir çətin gündür ki, həyatımıza, yolumuza işıq tutan, bizə rəhbərlik eləyən şəkər qızımızı itirdik. Açığı itirmək demək istəmirəm. O sadəcə bizim dünyamızdan ayrıldı deyə düşünürəm. Çox pişik itirmişəm, amma Röya mənim üçün sadəcə bir pişik deyildi. Biz nə qədər çətin yolların üstəsindən gəlmişik. Bir yerdə etmədiyimiz şey qalmayıb. O qədər şey eləmişik ki və yəni bunu şablon ya da söz xətrinə demək istəmirəm. Amma real olaraq elədir. Reya bizim həyatımızdakı ciddi qərarların səbəbkarıdır. Sırf onun xəstəlik məsələləri, klinika məsələləri, davamlı olaraq müalicə məsələləri, sırf ona görə oturaq bir rejimə keçmək qərarı aldıq. Yeni evə köçdük. Bizim o evdə Reya ilə birlikdə keçirdiyimiz 3 gün tam-tamı heç olmadı. Reya bizi o evə köçürtdü, bizi işə saldı, bizi kursa saldı, amma özü aramızdan ayrıldı. Mən inanıram ki, o bizim bundan sonraki həyatımızda da bizə rəhbərlik eləyəcək. Bugün özümə dedim ki, ağlamayacağam. Reyanı ağlayaraq yola salmayacağam. Çünki o bizi o qədər möhtəşəm bir 5 il yaşadıb ki, onu sadəcə gülümsəyərək, sevinç içində, qucaqlayaraq yola salmaq lazımdır. Amma bacara bilmirəm. Bir şey üçün rahatam ki, həkim seçimimiz də çox doğru idi. Ən azından bizə Reya ilə birlikdə daha 6 ay zaman keçirmə şansı bəxş elədi. Hər hansı bir şeydə kaş ki bunu eləsəydik demirəm. Çünki əlimizdən gələn hər şeyi, ağlımıza gələn hər şeyi onun üçün yoxladıq. Bir tərəfdən baxanda da düşünürəm ki, ağrı acı içində onu hər gün izləməkdənsə, rahatlıq içində onun bizdən daha tez ayrılmağı daha yaxşıdır. Ümid edirəm işıqlar içində olacaq və həmişə bizlə olacaq.